Rüstəmov Vüsal Valehoğlu 12 mart 1993-cü ildə Cəbrar rayonunun Alikeyxalı kəndində anadan olub. Məcburi köçkün düşdükdən sonra ailəsi əvvəlcə Şirvan şəhərində, 1995-ci ildən isə Yasamar rayonunda məskunlaşıb. 2010-cu ildə Yasamar rayon 53 saylı tam orta məktəbi məzun olmuşdur. 2011-ci ilin aprel ayından 2013-cü ilin oktyabr ayına dək həqiqi hərbi xidmət keçmişdir. Hərbi xidmətini başa vurduqdan sonra bir müddət Binəqədi Neft şirkətinin mühafizə xidmətində çalışmışdır. Cəbrar rayonu işğal olunduğu zaman Vüsal 6 aylıq körpə idi. O, doğma el obasını görməsə də, ailəsindən eşitdikləri onda vətənə çox böyük məhəbbət yaratdığından yenidən ordu sıralarına qatılmaq qərarına gəlir. 2019-cu ildə Azərbaycan Respublikasının quru qoşunlarında gizirlik kursunu bitirərək en saylı hərbi hissənin tağım komandiri vəzifəsinə təyinat alır. Daha sonra xidmətini Goranboy, Mingəçevir rayonlarında yerləşən hərbi hissələrdə davam etdirir. 27 sentyabr 2020-ci ildə başlayan Vətən müharibəsində Füzuli, Qubatlı, Zəngilan rayonlarının işğaldan azad edilməsində böyük şücaət göstərmişdir. 10 noyabr 2020-ci ildə Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Binəqədi rayon Sulutəpə qəsəbəsində yerləşən məzarlıqda dəfn olunmuşdur. Subay idi. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə torpaqlarımızın işğaldan azad olunması və ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarına yüksək peşəkarlıqla hərbi qulluq vəzifəsini yerinə yetirərkən igidlik və mərdlik nümunəsi göstərdiyinə görə Gizir Rüstəmov Vüsal Valehoğlu ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilmişdir.